Qazi Mehman Dadaşovun şərəfli döyüş yoluna, ömür yoluna bir yerdə nəzər salacağıq. Hər zaman qəhrəmanlarımıza yer ayırırıq, borcumuzdur. Xüsusi təyinatlı qüvvələrdə döyüşüb, şücayət göstərib. Əlbəttə ki, onları tanıtmaq da bizim boynumuzun borcudur. Onların bir şüarı var. İstəməyən, bacarmayan istədiyi vaxt sıralarımızdan ayrıla bilər. Burada iradəli, dözümlü, sərt adamlar qalacaq. Bura xüsusi təyinatlı qüvvələrdir. 44 günlük vətən müharibəsində ən qaynar nöqtələrdə döyüşən, xüsusi təyinatlı qüvvələrin ehtiyatda olan hərbi qulluqçusu Mehman Dadaşovla tanış olun. Qarşımda bir neçə seçim olmasına baxmayaraq, mən əsgərli hərbi xidmətə yollananda artıq mən hərbiçi olmağıma qərar vermişdim və baxmayaraq ki, bu çətin məsuliyyətli bir şeydir. Amma bunun ağırlığını, bunun məsuliyyətini mən dərk edirdim. Ona görə hərbiçi olmaq istəyirdim ki, torpaqlarımızın işğaldan azad olunması, Azərbaycanın ərazi bütövlüyünün bərqərar olmasında mən də yaxından iştirak edim. Mehman Dadaşov xüsusi təyinatlı qüvvələr kursuna gəlişini həyatının ən şərəfli addımlarından biri sayır. Çətin, əzablı, hərbiçilərin dili ilə desək, cəhənnəm həftəsini keçə bilmək, bura gələn hər adamın işi deyildi. 580 nəfər kurs heyətinin içərisində biz 22 nəfər olaraq həmin kursu bitirdik və xüsusi təyinatlı qüvvələr hərbi hissəsinə daxil olduq və həmin 22 nəfərdən də biri mən idim. Və nəhayət, kursda öyrəndiklərini 27 sentyabrda vətən müharibəsində tətbiq etməyin zamanı gəldi. Biz artıq hücumlara başladıq, xüsusi təyinatlı olaraq və bütün cəbhə boyu istiqamətlərdə artıq Azərbaycan qəhrəman ordusu ilə bərabər biz xüsusi təyinatlılarda həmin fəaliyyətlərdə iştirak edirdik. Xüsusi təyinatlı qüvvələrdə xidmət etməyin maraqlı tərəflərindən biri də odur ki, sənin bu fəaliyyətini doğmaların belə bilmirlər. Bizim ailəmiz, yaxınlarımız heç vaxt bilmir ki, biz hansı bir peşədə qulluq edirik. Hərbiçi olmağımızı bilirdilər təbii ki, amma hansı bir işlər görürük, hansı bir əməliyyatları yerinə etirik, bununla bağlı heç bir məlumatları yoxdur. Hətta mən sizə bildirmək istəyirəm ki, mən hospitalda bir ay müddət idi yatırdım, mənim ailəmdən heç kim bilmirdi ki, mən yaralanmışam. Bəli, onlar canları, qanları hesabına 30 illik həsrətə son qoya bildi. Dadaşov kimi cəsur döyüşçülərimiz ehtiyac yaranacağı təqdirdə hər an döyüş meydanlarına qayıtmağa hazırdılar. İstənilən an bizə ehtiyac yarandığı bir müddətdə baxmayaraq ki, biz müəyyən dərəcədə sağlamlığımızı itirmişik. Mən ən cəbhədə, ən uca zirvədə, ən yüksək bir posta növbə aparan, xidmət aparan döyüşçü qardaşlarımızın yanında hər zaman hazıram. Xüsusi təyinatlı qüvvələr vətən müharibəsindəki müqəddəs döyüşlərdə qəhrəmanlıq, şücayət, rəşadət və yüksək peşəkarlıq göstərərək xalqımıza böyük qələbənin sevincini yaşatdılar.